Bizim hərbiçimiz, qazimiz Mirzəhəsən Balaqişizadə studiyamızdadır. Mirzəhəsən, sabahınız xeyir olsun. Sabahınız xeyir. Mən bir məqamı da qeyd edeyim. Bundan öncəki sujetdə izlədiyiniz qazimiz Rauf Həsenov milliyyətçi ələzkidir. Mirzəhəsən Balaqişizadə isə milliyyətçi talışdır və o hətta milliyyətçi talış olan şəhidimiz Vasif Əbiyevin əsgər yoldaşıdır, hərbiçi yoldaşıdır. Mən bu məqamı niyə görə vurğuladım? Biz hamımız bütöv Azərbaycanlıyıq. Sadəcə olaraq bətxah qonşularımız bütün yalanlara, təxribatlara əl ataraq həm də Azərbaycanın multikultural dəyərlərinə də ləkə yaxmağa çalışırdı ki, zaman-zaman guya ölkədəki hər hansı bir etnik qruplar məcburən zorən öncəpəyə vurulur. Amma bu gün sizin kimi qazilərimizin, igidlərimizin timsalında biz bu ölkənin birliyinin, möhkəmliyinin və bütün bir ailə həmrəyliyinin şahid oluruq. Mirzə Həsən bizə daneshən döyüşçülünüzdan nə vaxtdan siz döyüşlərə qatıldınız? E, harda yaralandınız? Mən bütün əfədə xalqımızı salamlayıram. Hansıçı o xalq üçün Ali Başkomandanımızın göstərişi ilə yumruq təşbiri olan eyni nöqtəyə zərbə vuran xalqımı salamlayıram. Şəhid qardaşlarımıza Allahdan rəhmət diləyirəm. Onların analarının qarşısında, valideynlərin qarşısında baş əyirəm. Allah şəhidlərimizi rəhmətlessin. Biz sentyabr ayının 29-u mən ehtiyatda olan hərbiçi könüllü olaraq hərbi komandaya qeydiyyatdan keçmişdim ki, bəs mən döyüşə qatılım. Sentyabr ayının 29-u artıq biz döyüş ərazisinə yollandıq. Füzuli istiqamətindən döyüşdə iştirak etməyə başladım. Biz AB vasif vaqif oğulları ilə bir yerdə də döyüşə katıldığımız ilk gündən artıq biz tanışıdıq. Və şəhid qardaşımızın Lənkəran rayon Nərmənabad kəsəbəsindən olduğunu orada bilmişdim. Və biz oktyabr ayının 5-inə qədər biz Fizi vilayət sərhədında döyüşdə iştirak etdik. Artıq 14-15 km olardı ki, biz torpağımızı Bizim dedəbaba torpağımız hansıçı bir müddətdir düşmənlərin əlində idi ki, biz onları kilometrlərlə azad etmişdik. Bizim növbəti istiqamətimiz Hadur istiqaməti oldu. Biz Hadur istiqamətində hərəkət edəyik. Artıq oktyobrun 6-sı səhər saatlarında idi. Biz Hadur istiqamətində cığırlarla hərəkət edirdik. Orda Vasif yaralandı. Ayağından xəsarət almışdı. Amma onun da baxmayaraq şəhidimiz döyüşə davam etdirildi. Oktyobrun 7-si saat 10-11 arası olardı ki, biz Hadriskl mandatında qarşımıza Erməni sənğəyə çıxdı. Hansı orada 60-70 nəfər Erməni nəfəri var idi. Biz onlarla döyüşə başladıq. Onların da demək olar ki nəfəsini tam kəsmişdikcə hansıca 10-12 nəfər heyəti qalmışdı 60-70 nəfərdən. Biz orada təkrar minamet atəşi ilə Vasif təkrar yenə yaralandı. Mən özüm də orada xəsarət aldım. Atıb Vasifin yaraları ağrırdı. Vasifdə belə bir döyüş ruhu var ki, o döyüşə qatılan ilk gündən bir övladı var, bir oğlu var. O 12 yaşında. Bəli, 12 yaşında bir oğlu var. Allah sağalsın. Çünki o biz hər zaman söhbət edirik. Mən ailə deyirəm, o ailələrlə orada bizim söhbətimiz bəs onu biz yaralı olanda, ilk yaralı olanda dedi ki, bəs gəl səni təxirə edəyəm, sən övladın var. Dedi, yox, mən döyüşü davam etdirəcəm ki, deyir, mən şəhid olsam da mamanın gözü məalmışam ki, bizim o şəhidimizin ifadəsində həmişə bildirdi. Ona elə bir ağır bir təsir elmişdi Zəhra balamızın şəhid olması. O həmişə onun dilində deyirdi ki, bizim 3 yaşlı Zəhra balamız şəhid olub. Onun nə tə yaddaşında elə qalmışdışı. Ona görə əzəmətlə Rus üsəliyinin döyüşünü təmin etdirir. Axırıncı sözlərindən mən şəhadətə qoşulmazdan əvvəl o oğlunu dedi, mən oğlumu qucaqlayıb bağrına basarsam, mən oğluma rahat yanam ki, mən yaxın ətrafım, xalqımız, dövlətimiz mənim oğluma yaxşı baxacaq. 3-cü Azərbaycan xalqı oğullar yetişdirib, şans ki, ki o oğullar bu şanlı qələbəmizi əldə elədi. Mən inanıram ki, mənim övladım da bizim dövlətimiz qururlu, vicdanlı, gələcək xalqı üçün canından keçməyə hazır olan bir övlad üçün mənim dövlətim onu yetişdirəcək. Nə də balasının adını bilirsiniz? Xeyr, övladın adı. Amma e, bilmirəm eşidirsə və ya hətta bizə baxırsa və ya hətta baxanlar varsa deyin ki, o igid şəhidin igid qardaşın balasının alnından öpürük, üzündən öpürük. Onun ailəsinin əzlərinin qarşısında baş əyirik. Sizdə çox xoşumuza gələn bir cəh tura yəqin ki sən də fikir verdin. Demək olar ki Mirzə Həsən heç özündən danışmadı. 1-2 cümlə özündən məlumat verib öz şəhid qardaşa haqqında yoldaşı haqqında məlumat verdi. İstədiyinizə özünüzdən danışasınız. Döşdən öncə burda nə ilə məşğul idiniz? Döüşlərincə qatıldınız və eyni zamanda biz efirimiz boyunca e Azərbaycanda döyüşləri, əskərlərimizin nə qədər ruh yüksəkliyi ilə döyüşdüyünü danışdıq. Biraz da döyüşdünüz müddətçə e döyüş yoldaşlarınızla ordakı abı havada, yüksək ruh yüksəkliyi necə idi? Bax, onu da danışmağınızı istəyirəm. Biz döyüşə qatıldığımız ilk günlərdən də nə mövzunu şəhidimiz Vasif qardaşı xəttər edirdim ki biz onun qardaşı da hərbçi idi. Mənim qardaşım da hərbçi idi. Oktyobrun 30-da o hətta o şəhidlüyə qovuşmazdan əvvəl mən ona ilk yaralı olanda demişdim ki gəl səni təxrir edir. Sentyabr ayının 30-u mənim qardaşım yaralanmışdı. Başından sınaf atəşinə vurmuşdular. Onda mən orada məlumat aldım. Məndə biraz döyüş gücü daha da artdı döyüşürdüm. O, o yaralandıqdan sonra mən ona deyəndə, "Gəcən təxliyədir, sən qardaşın bəs yaralandı ki, bəsənə sənin dedik ki, gəl səni təxliyəyə get, qardaşın yaralandı, onu görsən görmədin döyüşə də alanda." Üzr istəyirəm, qardaşınızın səhəti necədir? Qardaşımın səhəti şükürlə olsun, yaxşıdır. Döyüş bitməsindən 4-5 gün qabaq sağalıb təzədən döyüşə dönmüşdür. Ay maşallah ya, vəziyyətdə. Ana onun mənasız oldu ki, sənin qardaşın yaralandı. Sən onu işitdin qayıtmadım. Mən niyə qayıtdım? Onun da qardaş hərbi cisidir. Biz onlar da iki qardaş döyüşdü istəyir. Biz də iki qardaş döyüşdük. Ümumiyyətlə hər bir qardaşımız, hər bir döyüş yoldaşımız, hansı ki indi biz şəhidlərimiz var, onları biz yad edirik. Yaralı qardaşlarımıza Allah təaladan şəfa diləyirik. Orda açsız qəhrəmanlarımız var. Hansı ki sağ-salamatdılar. Onlar xəsarət görməyib. Onlar açsız qəhrəman kimi şanlı tarixin yazılmasında iştirak ediblər. Biz də orada döyüş yoldaşlarımızla böyük ruhumuz yüksəyə səviyyədə. Biz çünki nəyə arxayındıq? Orda həm abu hava bizə döyüşü yüksəydi, həm də arxayında arxamız sağlam. Çünki arxada hər bir təminatımız vardı, bir idi gücümüz var. İstər böyük bir ölkə böyük orda arxanızdadır. Hər bir istər müəllimi, istər polisi, istər tibb işçisi, hər kəsin oğlu var. Yəni bizim ali başqanımızın göstərdiyi o yumruqda Yəni o yumruq 5 barmağından ibarətdir. O barmaqda sıravi insanlar da var, hansı ki polislərimiz var, müəllimlərimiz var, tipişçilərimiz var, hərbi qulluqçularımız var. Onlar birləşir toplu şəkildə o yumruqla bizanscı o dəmir yumruqla baş komandanı dedi o dəmir yumruqla biz düşməni əzə bildik şüşürlər olsun ki bu qələbəmizi əldə etdi. Bu təbii ki də şəhidlərimizin qanı, siz qazilərimizin də canıba xasna, sizə şəfa xalar diləyirik və qəhrəmanlığınız üçün bu gün bizim o fəxrindən, qürurlandı ərazi bütövlüyümüzü yaşadığımız bu hissləri sizin kimi yiğit insanların sayəsində biz yaşayırıq. Təşəkkür edirik bizə. Son olaraq bilirsiniz ki bütün xalq sizi izləyir. Belə girişdə evet. də siz xalqınızı salamlayaraq başladınız. Nə demək istərdiniz tamaşaçılarımıza? Mən buradan xalqımıza təşəkkür edirəm və İctimai Televiziya-nın rəhbərliyinə, kollektivinə təşəkkürümü edirəm. Mən ümumməttə Azərbaycanlıyıq. Regionca ola bilər. Yəni bax ki, Çanlıq, Şimal, Qərb, Şərq biz ümumməttə Azərbaycanlıyıq. Burdan Talış İcmasının sədri professor İmamverdı müəllimə də təşəkkürümü bildirirəm ki, hər kimin vasitəsilə ovçu ki, gəlmişik biz bu ekran arxasında gəlib burdan şəhidlərin ziyad edir, xalqımıza bu döyüşçülərin döyüş ruhu haqqında bəs edir. Çox sağol deyirəm, təşəkkür edirəm hər birinizə. Çox, çox, çox sağ olun. Siz bizim qardaşımızsınız. Hamınızın qardaşsınız, doğmaşsınız. Çox sağ olun.